vaxtınız xeyir əziz izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Öncədən kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik. Xəbər TV izləyiciləri, sizinlə mən Məhrum Vaçinari. Hal-hazırda biz yenidən Qoca Əmir Aslanovun rəhbərliyi altında olan sehirli möcüzəli naftalan, möcüzəli naftalan sanatoriyası və istirahət məkanının nahar vaxtını bu məqamda bizim burada olan müştərilərlə görüşürüz. Hal-hazırda qazimiz olan Vətən müharibə iştirakçısı Mahmudovun buyuralım. Dəyərli müəllim işləyirəm. Özəl naftalanda gəlib özəlimiz tapırıq. Çox gözəl, çox gözəl yemək, içmək, buluqları, həkim müayənəsi, hər bir şey öz yerindədir. Cənab bizim də sağ olsun ki, bizi ildə göndərirlər, burada istirahətimizi, müalicəmizi alır. Çox gözəl hər şey. Üzr istəyirəm, buranın yeməkləri, təamları, verilən aksiyonu, Hər şey yaxşıdır, yəni deyil, aksiyonlar da, yeməklər də çox güzəl, müalicələr də çox güzəl, yəni yaxşıdır, yaxşıdır, çox güzəl. Sağ olsun, burada köməklər yoxdur. Sizə minnətlərim, çox sağ olun, təşəkkür edirəm. Mən də burada 4 gün müdürəm, məmnunam, razıyam, çox gözəldir, buna da yaxşı olmaz lazımdır. Yeməklər qayət yaxşıdır, yəni bir növbiyyət yeməklər. Razı yəmək lazım, çox yaxşıdır, ölçülü özəlliyəm. Çox sağ olun, mənim təşəkkür istəyirəm. Mən də öncə təmizliyə gələrdi, qurluq gələrdi, malicə, hər gələrdi, hər şey gələrdi. Mən çox razıyam. Başqa bir sualınız. Çox sağ olun, müəllim, hər gününüzə. Hal-hazırda Rusiya vətəndaşı və başqa başqa dövlətlərdən qonaqlar dəvət olunub və gəlib. Və ancaq intervyu vermək istəmədiklərinə görə heç bir məcbur eləyə bilmərik biz onları intervyu. Təşəkkür edirik. Bu da onu göstərir ki, Qoca müəllimin burada göstərdiyi xarici Azərbaycan hansı dövlətdən olur olsun fərq etməz. Qoca müəllimin özünün buradakı yaratdığı təşəbbüsü və burada yaratdığı qayrıları nəticəsindən başqa-başqa dövlətlərdən gəlinir. Çox sağ olun, sizinlə mən İnform TV informatoru Məhrumova Çınarı. Biz hal-hazırda Qoca müəllimin öz otağındayıq. Və bir şeyə gözüm sataşdı. Müəllimin bizim Ulu Öndər Heydar Əliyevin və bizim prezidentimiz İlham Əliyevin şəkilləri və bir daha xəritəmiz, yəni müəllimin necə vətənpərvər, devlətimizə bağlı, devlətimizin istəklərinə uyğun hərəkət edən və müəllimimizin fəxri fərmanlarından gözüm sataşdı. Bu, bizə fəxr edicidir ki, müəllimimizin dövlətimizin bayrağına və fəxri fərmanları
Bu ona nümunədir ki, müəllimimiz həm Respublika daxili, həm Respublika xarici özünü quraraq ad qazanmış və hal-hazırda müəllimin özünə intervyu götürürük. Buyurun, müəllim. Salam, mən də sizin hər birinizi salamlayıram. Möcüzə anaftalana xoş gəlmişsiniz deyirəm. Və bu günlərim Cənab Prezidentimizin də Naftalan şəhərinə səfərlərində vurguladığı kimi Naftalan artıq nəinki ölkəmiz daxili. Naftalan artıq Azərbaycanın dünyada Azərbaycanın beynəlxalq turizm mərkəzinə çevrilibdir. Bu günlərim Cənab Prezidentimizin də Naftalan şəhərinə səfərlərində vurguladığı kimi artıq Naftalan dünyada yetərincə şöhrət qazanmış. Bu günlərim Naftalan artıq Cənab Prezidentimizin dilindən desək beynəlxalq turizm mərkəzinə çevrilibdir və statistik məlumatlara görə paytaxtımız Bakı şəhərindən sonra Azərbaycanda Naftalan turist axınına görə ölkəmizdə ikinci yerdə dayanır. İl ərzində pandemiyadan öncəki illərdə də, pandemiyadan sonrakı illərdə də qeyd olunduğu kimi artıq Naftalan şəhərinə il ərzində 60.000, 65.000, minimum 50-55 min, 60 min nəfər civarında turistlər Naftalan şəhərinə daxil olublar. Üzr istəyirəm, müəllim. Bəyanlarım, bu sizin vurguladığınız xarici dövlətlərindən gələn turistlərimizi hal-hazırda mən yemək, nahar zamanı çəkdim və özlərinin dilindən də eşitdi, çox gözəl qarşılandıqlarını, çox gözəl burada qayğı göstərdiklərini, hər birinin razılıq bildirdiklərini bildirdilər. Və buna görə biz sizə minnətdarıq ki, gənc kadr olaraq, gənc müdür olaraq belə bir qayğı ilə yanaşmışsınız hər bir turistlərimizə, hər bir gələn qonaqlarımıza. Açığı onu deyim ki, o bizim qarşımızda duran ən prioritet məsələlərdəndir ki, bu günlərim Naftalan bayaq dedim, beynəlxalq turizm mərkəzinə çevrilibdir. Həm turizm, həm də Azərbaycanın yeganə şəhəridir ki, Naftalan kurort şəhəridir. Və bu günlərin möcüzəli Naftalan Sağlamlıq və İstirahət Mərkəzi, yəni 17-18 ildir fəaliyyət göstərir. Əvvəl bir korpusun, indi 14-15 kateş tipli otaqlardan və 6 mərtəbəli yeni korpusdan ibarətdir. Və Cənab Prezidentimizin də sahibkarlara, gənclərə və gənc iş adamlarına yaratdığı şəraitdən bizə bəhrələnərək, inşallah növbəti illərdə başqa hədəflərimiz olacaqdır. İnşallah hədəflərimizə çatarıq. Bu da birbaşa Cənab Prezidentimizin sahibkarlara yaratdığı şəraitdir ki, bu günlərim, yəni kim istəyirsə, yəni çalışırsa, bacarığı varsa ölkədə normal hansısa bir biznes sahəsini qurub, genişləndirib, inkişaf elətdirə bilər. Bu günlərimdə bayaq vurguladığınız kimi Naftalan şəhərinə nəinki ölkə daxili, dünyanın 60, 70, bəlkə hətta 80 daha çox ölkələrindən turistlər gəlir. Bunların içində Rusiyadır, Qazaxıstandır, Ukraynadır, Moldovadır, Belarusiyadır, MDB ölkələri, SNG ölkələridir ki, onlar Sovet hökumətinin vaxtında da Naftalana üz tutublar və bu günlərim Naftalan daha müasir tipli otelləri ilə, sanatoriyaları ilə dünyaya səs salıbdır, daha da inkişaf gedir və bayaq vurguladığım kimi növbəti illərdə biz də bu inkişafa təkan olaraq yeni bir uğurlarımızla vətəndaşlarımızı, ölkə daxilində Azərbaycan vətəndaşlarını, eləcə də Naftalana gələn xarici vətəndaşları, bütün əcnəbi vətəndaşlarımızı Naftalanda daha da maraqlı yeniliklərlə qarşılayacağıq. Üzr istəyirəm, müəllim. Bir an öncə mən şəhid ailələrinin və qazilərimizin və 44 gün döyüşdə olan gənc kadrlarımızın çəkilişini elədim və onlar orada gördüm ki, necə bir nailiyyətlər var, necə bir uğurlarınız var. Gənc kadrlarımızı, gənc qazilərimizi bura işə dəvət edəmsiniz və sizdən çox razılıqlarını bildirdilər və sizin kimi müdürlərin, sizin kimi rəhbərliyin daha çox olmasını istədilər. Çünki biz istəyirik ki, qazilərimizə, şəhid ailələrimizə, veteranlarımıza
qayğı göstərilsin, onların problemləri ilə həll olunsun. Biz də bunları istəyirik. Maalesef belələri azdır, amma biz yenə də çox şadıq ki və çox sevinirik ki, gənc kadr olmanıza baxmayaraq belə bir nailiyyətlər, belə bir uğurlarınız var, təbrik edirəm bu uğurlarınızla və belə deyim, böyüyündən tutmuş kiçiyinə qədər burada hər kəs sizdən çox... Bu günlərində bir neçə qazilərlə özünüzlə görüş keçirdiniz və bu günlərim ən qürur verici haldır ki və qazilərimiz özü də o 44 günlük həqiqətən bir tarix idi. Allah cənab prezidentimizi, Ali Başkomandanımızı qorusun. Cənab prezidentimizin, Ali Başkomandanımızın komandanlığı altında 30 ildir həsrətində olduğumuz torpaqlara qovuşdu. Bu günlərim qazilər özləri də o 44 günlük tarixdən danışanda adam şok keçirir. Yəni, həqiqətən Azərbaycan, ümumiyyətlə, Türk dünyası tarix boyu zəfər çalıbdır, tarix boyu da igidliyi ilə, məhdi ilə seçilibdir. Və bu günlərində hər birimiz bilirik ki, ölkə səviyyəsində bu illərin ulu öndərin 100 illiyi ilə əlaqədar olaraq bu günlərim bir məsələni də nəzərinizə çatdırmaq istəyərdim ki, bu illərim 2023 dövlətimiz, hökumətimiz tərəfindən Heydər Əliyev ili kimi elan olunubdu. Bu günlərim ulu öndərin 100 illiyi ilə əlaqədar olaraq bu günlərim 2023-cü il Heydər Əliyev ilidir və ulu öndərimiz Heydər Əliyevin... Üzr istəyirəm, müəllim, sizin sözünüzü kəsirəm və bu yüzilliyi Heydər Əliyevin yüzilliyi və münasibəti ilə xüsusi buraxılışımız olan, İnform Xəbər TV-nin xüsusi buraxılışı olan Heydər Əliyevin yüzilliyinin xüsusi buraxılış jurnalını sizə təqdim edirəm və bilirəm ki, bu qədər qayğı göstərdiyiniz üçün çox sağ olun, hədiyəniz üçün təşəkkür edirəm və mən də onu bir daha vurgulamaq istəyirəm ki, ulu öndərin Azərbaycana ilk müstəqillik kazanan günlərdən bəri Azərbaycan üçün çalışıbdır və bu günlərin biz şən firavan ölkədə yaşayırıq.